Xetayenin sabiq prokuroru Yusuf İldırımzadənin qardaşı Rasim İldırım barəsində cinayət işi başlanılıb. Ona verilən ittihama əsasən, Rasim İldırım jurnalist BakuTime.az saytının təsisçisi olan Zaur Mirzəzadə və Qoşqar Məmmədovla əlbirə olaraq bir nəfər zərər çəkən şəxsə qarşı xüsusi ilə küllü miqdarda dələduzluq etməkdə təqsirləndirilir. Onlar barəsində Cinayət Məcəlləsinin 178.4-cü Dələduzluq xüsusi ilə küllü miqdarda törədildikdə məhdəti ilə ittiham verilib. İş üzrə aparılan ibtidai istintaq başa çatdırılıb və baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Fəxrə Məmmədovun icraatında araşdırılacaq. Qeyd edək ki, Rasim İldırımın bir qardaşı da Əmrah Bankın təsisçisi Yunus İldırımzadədir.